Müjde ey dil, çıxdı qiymət almağa bazarı söz. Müjde ey dil, çıxdı qiymət almağa bazarı söz. Yusifi mənavdan açdı pərdəyiz həmvarı söz. Söz bilən olmazsa bir məclisdə sussan yaxşıdır. Çünki təsir eyləməz, kâr etməz ey dil kârə söz. Söz o varlıqdır ki, ey cazın duyub qəş eyləmiş. Söz o varlıqdır ki, ey cazın duyub qəş eyləmiş. Cebrail nazil edərkən Əhmədi Muxtarə söz. Olmasa bir sözdə hikmətkar, günahkar söz deyil. Çünki çox nağdallar ağzında qalıb avvarə söz. Söz ilə məna bir aşıq ilə məşuq isə gər. Söz ilə məna bir aşıq ilə məşuq isə gər. Rauh öyle sözde hicran görmesin bir çavra söz.